İnsanlarımız mədənidir, insanlarımız qabiliyyətlidir, işgüzardır, hörməti biləndir, yaxşılığı yadında saxlayandır, böyük kiçik yeri biləndir. Zaman zaman seçkilərə inamları ölüb, siyasi partiyalara da inamları ölüb, namizədlərə də inamları yoxdur, ölüb. Biz yəqin ki, insanların qəlbini hələ ki yol tapa bilmirik, insanları inandıra bilmirik. Biz inandırsaq, 100 minlər arxamızca gələcək. İnanıram buna. Həmin o xalqdır ki, 100 minlərlə meydanlara axışırdı. Həmin o xalqdır ki, Qarabağ azad eləmək üçün 100 minlərlə Qarabağ axışdı. Biz xalqımıza günahlandıra bilmərik ki, xalqımız seçkiyə gəlmir, xalqımız siyasətə qarışmır. Xeyir, Azərbaycan xalqı qədər mübariz xalq yoxdur. Subut elədi. Demək ki, insanların inamı öldürülür. Demək ki, biz günahkarıq ki, demək ki, xalqımızı inandıra bilmirik. Demək biz günahkarıq ki, nəyəsə səhv edirik ki, bu xalqın inamını qazana bilmirik. Günahı özümüzdə axtaraq. Xalqda yox.